Televizyalardan çıxış edirsə, mən hesab edirəm, bəzi kanallar başqa-başqa ölkələrdən götürdüyü verilişləri Azərbaycana tətbiq edir. Azərbaycan milli adət-ənənələrinə, böyük-kiçikliyinə, axsaqqallığına uyğun gəlməyən verilişlər verilir. Buna xahiş edirəm, İslam əllim də burada iştirak edirəm, Milli Elmlər Akademiyasının alimlər də müraciət bildirir. 70 yaşında adamı dəvət edirlər evlənməyə, boşanmağa, ailə qururlar televiziyada. Bizim adətimiz var, milli mənəvi dəyərimiz var. İndi Rusiyada bu proqram var, Rusiyanın öz milli mənəvi dəyərləri var. Azərbaycanın öz milli mənəvi dəyərləri var. Axı televiziyada kim evlənir, kim boşanır, televiziyada kim ailə məişət münasibətlərini həll edir. Bu ziyanlarımız bir bu məsələlərə bir münasibət bildirsin, bir çağırış eləsin ictimaiyyata ki, sənə nəvən baxır, nəticən baxır, o nə tərbiyə götürəcək, övladın baxır. Axı biz bu cür dövlətimiz olmayıb bizim. Bizim dövlətimiz əxlaqa arxalanan, əxlaq üzərində qurulan bir dövlət olub. Mənəviyyat üzərində qurulan bir dövlət olubdur. Bəs bunu hara aparırsınız bundan? Lap 5 manat pul qazanırsınız. Allah qəbul eləsin. Amma da millətin tərbiyəsini pozmayın. Təşəkkür edirəm.